Lənkəranda işlədiyi mağazada meyiti tapılan şəxsin kimliyi məlum olub. Manşet az məlumat verir ki, meyvə mağazasında meyiti tapılan şəxsin mağazanın sahibi Lənkəran şəhər sakini 1987-ci il təvəllüdlü Ruslan Paşaoğlu Şirəliyev olduğu müəyyən olunub. Əlavə edək ki, Ruslan Şirəliyev Lənkəranda tanınmış iş adamlarından biri olub, Bakı şəhərinin Sabuncu rayonu Pirşağı qəsəbəsində dənizdə nəzarətsiz ərazidə isə 2 nəfər vətəndaşın çimərkən batma təhlükəsi ilə üzləşib. Bu haqda Fövqəladə Hallar Nazirliyi xəbər yayıb. Xəbərlə əlaqədar dərhal Nazirliyin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilas ediciləri əraziyə cəlb edilib. Həyata keçirilən operativ xilas etmə əməliyyatı sayəsində dənizdə batma təhlükəsində olan 2007-ci il təvəllüdlü Nihat Yalçın oğlu Mirzəyev Qızılqum dalğıc axtarış qrupunun xilas ediciləri tərəfindən xilas olunub. Başqa şəxs 2010-cu il təvəllüdlü Mirkamil Mirəli oğlu Seyidovun cəsədi xilas edicilər tərəfindən sudan çıxarılaraq aidiyyəti üzrə təhvil verilib. Əlavə edək ki, iyulun 11-də axşam saatlarında Bakı şəhəri Xəzər rayonu Zirə qəsəbəsi yaxınlığında nəzarətsiz ərazidə 2007-ci il təvəllüdlü Ağayev Ağaşirin Ramin oğlu, 2008-ci il təvəllüdlü Aslanov Abid Asif oğlu və 2009-cu il təvəllüdlü Aslanov Anar Asif oğlu dənizdə boğulublar.